Prezident İlham Əliyev bir sıra rayonlarda əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına, fəaliyyətin artmalı su tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. ƏETBN-in xəbərinə görə, Sərəncamə əsasən əhalisi 29662 nəfər olan 5 rayonun 16 yaşayış məntəqəsindəki iki sahələrinin bəkim üçün istifadə olunan həyətiyana torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, abele haylının içməli su vətəlalatının ödənilməsi üçün 25 ədəd subartezian quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan. Vəsaitin bölgüsünün 1.8.8-ci yarım maddəsində göstərilmiş məbləğ Təxminən 175 milyon manat Azərbaycan və Rusiya arasında təsərrüfatı açıq səhmərge cəmiyyətinə ayrılıb. Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin, Nazirlər Kabineti sərəncamdan irəli gələn məsələləri həll etməlidir.